Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənim, Nihat Ağasoy. Təbii ki, studiyamızda qonaqlarımız da var. Bugün Neftçinin sabiq vitse-prezidenti, beynəlxalq dərəcəli hakim Tahir Süleymanov və Futbol Üstəgər qəzetinin əməkdaşı Sərxan Musalı bizim olacaq. Xoş gəlmişsiniz, hər ikiniz. Hər vaxtınız xeyir olsun. Bugün millini müzakirə eləyəcəyik. Təbii ki, millidən başqa bir mövzumuz da ola bilməzdi. Hamımızın qələbə və yaxud etkisə gözlədiyimiz halda Belfastda bizləri məyus edən yığmanın oyunu haqqında danışacaq. İlk sualım Tahir müəllim sizədir. Ümumiyyətlə, oyundan öncə prognozlarınız necə idi? Nə gözləyirdiniz bu oyunda? Ümumiyyətlə, oyundan öncə bir eyforiya hiss olunurdu. Nəyə görə? Çünki bilirsiniz, milli müstəqilliyimiz tarixi ərzində 3 oyuna 7 xal toplamışdı və müəyyən istər ictimaiyyətdə, hətta millinin futbolçuları, baş məhsi Prasenişkinin özü də belə sanki Şimali İrlandiyaya 3 xal dalınca, arxasınca gedirlər kimi bu eyforiya var idi və artıq hətta mənim yadıma gəlir Prasenişki bir zarafat yanı, bəlkə də bir keçsək, bir müsahibələrin birində demişdi ki, artıq Azərbaycan əhalisi futbol sevərlər Rusiyaya hətta biletlər də sifariş verməyə başlayıb və yaxud da hazırlaşırlar. Belə desə tələsirdir. Yəni. Bunlar hamısı yəni futbol baxımından doğru deyil, peşkarı baxımından doğru deyil və onun da çox təəssüf ki, azın nəticəsini biz gördük. Söhbət məğlubiyyətdən yermir. Təbiidir, qeyd etdiyim kimi Azərbaycan 4 oyunda 7 xal toplayıb və ümumiyyətlə çıxıldan öncə bizdən soruşsaydılar, bütün futbol ictimaiyyətindən soruşsaydılar ki, 4 oyuna 7 xal normal nəticədir mi? Biz hər birimiz deyərdik ki, nəinki normal, çox yaxşı nəticədir. Baxma, üstə gəldi, 4 oyunun 3-ü səfərdə oynanılıb və qarşıda hələ çox oyunlar var. Amma mən millinin sırf bu oyun üzərində dayanmasının ki, müzakirəsinin tərəfdarı deyiləm. Hər bir işə kompleksi yanaşsaq daha yaxşı olar və artıq bir sutkadan çoxdur son günlər ictimaiyyətdə həddindən artıq tənqidi fikirlər var milliyə qarşı. Heyətlə bağlı yəqin ki, müzakirələrimiz olacaq, amma yəni məğlubiyyəti normal qəbul etmək lazımdır. Oyun haqqında söhbətimiz olar. Yəni, bunu faciəyə çevirmək də doğru olmaz. Bunun səbəbləri var. Həmin Prasenişkidə qeyd etdiyim kimi, həmin futbolçularla bir yerdə o 7 xalı qazanan, bəli, o 7 xalda birinci görüşümüzdən belə, San Marino o ilə oyundan belə hiss olunurdu ki, millimizin problemləri var. Hətta San Marino onu çox çətinliklə qələbəyə nail oldu milli komanda, amma istər Norveç, istər Çexiya millərindən birindən bir xal, o digərindən 3 xal alınması da həmin oyunlar da 0-4 hesabı ilə bitə bilərdi. Yəni, ya da salaq ki, həmin görüşlərdə rəqib, yəni. Bəli, hətta baş məhsizdə bildirirdi ki, nəticə varsa oyun keyfiyyətini artırmaq lazımdır. Çünki o da bilirdi ki, yəni milli o səviyyədə yəni istər potensial baxımından, istər futbol seçimi baxımından o səviyyədə deyil. Nə biz Norveçdən, Şimali İrlandiyadan və eyni zamanda Çexiyadan üstün komanda deyilik. Təəssüf ki, yəni bugünkü durum budur. Yeganə qrupda biz San Marino'dan bir baş, iki baş üstünük və Almaniyanı ümumiyyətlə müqayisə etməyə dəyməz. O baxımdan təbiidir ki, bu oyunda xal götürmək olardı mı? Mən bildirirəm ki, bəli, ola bilərdi. Bir qədər əzimkarlıq bəxtimiz və ən önəmli də oyuna taktiki, psixoloji, düzgün yanaşmanın sayəsində ən azından bir xal çox yaxşı bir nəticə olardı. Amma bu baş vermədi. Təbii ki, bunun da səbəbləri var. Bu arədə söhbətimizi aparacaq. Sərxan, sən necə fikirləşirsən? Oyundan əvvəl ortaya çıxmış belə deyə, ajotajı mən əslində normal dəyərləndirirəm. Çünki indiyənə dək tarixində heç vaxt 2-3 oyundan sonra 7 xal
toplamamış komandanın birdən-birə belə bir uğura imza atması belə deyək, futbolda ciddi uğurları olmayan bir ölkədə təbii ki, xüsusi bir apavada qarşılanmalı idi ki, belə də oldu. Hətta həmişə yığmanı lağlağaya qoyan insanlar belə ümidlənmişdi, böyük proqnozlar verirdilər, hətta bir çoxları qələbə də gözləyirdi. Halbuki peşəkar jurnalistlər qeyd edirdi ki, səfərdən bir xal belə uğurlu nəticə sayılmalıdır. Əlbəttə, bu euforiyanın yaranmasını yenə deyirəm, mən təbii qarşılayıram, çünki heç vaxt başımıza gəlməmiş bir şeydir. Sıravi insanlar xeyli ümidlənmişdi və bu nəticə təkcə məqlubiyyət yox, həm də böyük hesablı məqlubiyyət olması bir anda bizi sanki göydən yerə çırptı, acı həqiqətlər ortaya çıxdı. Belə deyə bilərik mi? Yəni, bizim ümidlərimiz sabun köpüyü kimi partladı. Bəli, bu ifadə düz gəlir mi? Bəli, bəli, tam bir yerinə düşür. Bizim belə çıxırmı ki onda? Həmin oyun, ilk iki oyunda qazandığımız, ilk üç oyuna daha doğrusu qazandığımız 7 xal oyunun millinin meydanda sərgilədiyi futbolla tərs mütənasib idi. Bəs təsadüf fikri ilə nə dərəcədə razısın? Bu 7 xal doğrudan da təsadüf nəticəsində toplanmışdır. Bunu tam mənada demək olmaz, yəni tam təsadüf idi. Çünki təsadüf adətən bir oyunda baş verir. Yəni ardıcıl 2 oyunda biz adətən 3 günə bir belə deyək, o futbol oynayanda uğurlu nəticə qazana bilmirik. Ancaq öncə Norveçə qalib gəldi, ardınca Çexiyə səfərindən xalla qayıtdıq, amma razılaşaq ki, müəyyən qədər bəxt tamili də rolunu oynamışdı. Bəlkə də elə Şimali İrlandiya ilə oyunda bəxt limitimiz tükənmişdi. Demək olar ki, İrlandlar qapımız qarşısında 6 real gol vəziyyəti yaratsa, onun 4-ü gol oldu. Yəni Kamran Ağayev 2 dəfə komandasını qoldan xilas edə bildi. Şimali İrlandlar ikinci hissədə nə vaxt qapımıza gəldilərsə qol oldu. Əvəzində bizim epizodlarımız isə boşa çıxdı. Amma bu hər şeyin sonudur mu? Təbii ki, deyil. Bu mövzu haqqında danışacaq. Təbii ki, hər şeyin son olub olmadığını bir qədər sonra müzakirə edəcək. Bizim ortada daha çox diqqət ayırmalı olduğumuz bir məqam da var. Taktiki düzüm. Tahir müəllim, 4-1-4-1 taktiki sxemi ilə meydana çıxan yığmadan fərqli bir sistem gözləyirdinizmi və ya hər hansı bir sürpriz gözləyirdinizmi? Ümumiyyətlə, Prasineşkinin meydana buraxdığı start heyəti sizi bir futbol adamı kimi razı saldı mı? Xeyr, razı salmadı. Elə məğlubiyyətin də, daha doğrusu daha böyük məğlubiyyətin və məğlubiyyətdən daha önəmli oyunun olmaması. İkinci hissə bir qədər komanda özünə gəlmək istədisə belə milli, amma artıq gec idi. Oyundan öncə artıq mən fikirlərimi bildirmişdim ki, yəni heyəti Prasineçik açıqlayandan sonra bəxtimiz gətirsə bir xalla dönə bilərik, bəxtimiz gətirsə. Bunun da səbəbi nədir? Bir qədər əvvəl biz müzakirə etdik, 7 xal toplayıb komanda. Mən bir peşkar kimi bildirirəm, qalib heyəti bu dərəcədə dəyişməzlər. Üstə gəldə kapitan Rəşad Sadıqovu itirmisən, zədə özündən oynamayacaq. Yəni, ən önəmli məqam. Müasir futbolda orta xət hər şey deməkdir. Orta xəttin varsa, orta xət normal oynayırsa, sənin ümidin nəyin keçsiyə, qələbəyə də ola bilər, hər bir şeyə də ola bilər. Niyə? Çünki orta xət müdafiə ilə hücumun bir-birinə bağlayıcı qüvvəsidir. Bu oyunda nə baş verdi? Təəssüf ki, bütün oyunları stabil keçirəm. Bizim milliləşdirilmiş futbolçulardan yəqin ki, bizim söhbətimiz olacaq, amma onların içində son 1-2 ildə özünü doğrudan Nazarovdur və bütün oyunlarda da özünü göstərib, komandada futbolçularımız da onu qəbul edib və artıq öz səviyyəsinə uyğun millinin liderlərindən birinə çevrilməkdədir. Birdən-birə onun yerinə Emin Mahmudovu, yaxşı futbolçudur, Rusiyada futbol məktəbi keçib, hal-hazırda Portuqaliyadadır, amma axırıncı dəfə nə vaxt meydançıya çıxıb, nə vaxt futbol oynayıb və öz klubunu qoyuram bir tərəfə, millidə nə vaxt oynayıb, San Marino ilə 3-5 dəqiqə futbol oynayıb və belə bir taliyyüklü oyunda Prasineçki
böyük futbolçu olub. Brasineşki təbiidir, Realda, Barcelona'da çıxış etmiş bir futbolçudur. Və məşqçi kimi bildirməsi ki, Emin Mahmudov mənim gizli kartımdır və o gizli kartı da bütün yəni Avropa gördü və təbiidir ki, Azərbaycan da gördü, təəssüflə gördü. Amma günahkar Brasineşki dediyi kimi tək Emin Mahmudovdur mu? Xeyr. Ümumiyyətlə, nəinki Azərbaycan millisi olsun, istəyir Almanya olsun. Bir qədər vurguladığım kimi, müasir futbolda 11 futbolçudan biri heyətdən qopursa, o təsir edir. Hı. Amma bizim millidə neçə heç olmasa orta Avropa səviyyəli futbolçu var. Rəşad Sadıqov kapitan qeyd etdiyimiz kimi sıradan çıxıb. Digər liderliyi kim götürə bilərdi özlərinə? Kamran Ağayev qapıdadır təbiidir. Və bir qədər də Rahid və hətta digər Maksimi və yaxud da Bədabini bu cərgiyə salmaq düzgün olmaz. Onlar hamısı liderlərin... Yaşlarına görə stajı çatmır, yoxsa... Yaşdan gedmir söhbət, söhbət sırf lider keyfiyyətlərindən gedir ki, komandanın arxasıca apara biləcək futbolçulardan gedir. Bizim onsuz da millidə maksimum 3-5 belə futbolçumuz var. Və digər 5-6 futbolçu da onların yanında onlar arxasıca apara biləcək o liderlərin arxasıca gedəcək futbolçulardır. Bütün bunlar olmayandan sonra heyətdə dəyişikliklər baş verəndən sonra xətlər arası əlaqə sıfıra endi. Açıq mən oyuna baxdım. Emin Mahmudov meydançıda nə etmək istəyirdi və ümumiyyətlə nə edirdi? Çoxları futbol ictimaiyyəti çox təəssüf ki, istər Qara Qarayevi tənqid edirlər. Əfran İsmailovu tənqid edirlər. Təbii də Əfran da öz klubunda daimi çıxış etmir. Onu da heyətə saldılar. Amma bir şey biz dərk etməliyik ki, Qara Qarayev oyun qurucusu deyil. Qara Qarayevin vəzifəsi rəqibdən topu alıb komanda yoldaşına oyun qura biləcək orta xəttdə və yaxud da kənardakı futbolçulara topu ötürməkdir. Amma istər Qara, istər də ki, Rahid Əmirquliyev. Topu rəqibdən alandan sonra bilmirdilər kimə top ötürsünlər. Və hətta mən bu görüşdə Şeydayevi də qınamıram, çünki hücumda çıxış edən futbolçu aslı futbolçudur. Cəmsi bir top gəldi ona və qapçı ilə demək olar ki, bir qədər təkbətək oldu. Yəni, sistem pozuldu və bu sistemi də pozan, bir daha vurulayan Prasençiklə mən tənqid olmasının tərəfdarı deyiləm. Sırf bu oyuna baxanda nəyə görə? Çünki Prasineşki əgər Fox Azərbaycana gələndə, ötən verişlərimizin birində bunu mən xatırlattım. Fox Azərbaycana gələndə bildirirdi ki, Azərbaycanda yaxşı kürü var. Yəni, amma Prasineşki hər zaman bildirib ki, Azərbaycanda yaxşı istedadlı yerli futbolçular var. Amma bu oyuna niyə də yox, gözəl bir şuardır, amma niyə də yox olan bir qədərlə vurladığımız kimi müəyyən bir eyfariyaya qapılıb gedmək olmaz. Bütün şərait var. Komanda bilirsiniz dünyanın ən yaxşı təyyarələrindən birində Belfast'da uçmuşdu və oyundan 3-4 gün öncə yedmişdi komanda. Yəni şərait baxımından heç kim deyə bilməz ki, milliyə qayğı yoxdur. Və bunun qarşılığında məsələlərə real yanaşıb ondan doğan nəticə tələb etmək lazımdır və buna uyğun da Prasineşki müqabiləsinə uyğun mənasız eyfariyaya qapılan çıxışlarla yox. Mənə gəlir ki, bu böyük bir dərs olacaq, elə Prasineşkinin özü üçün də bir dərs olacaq və Xorvatiya prezidentinin Azərbaycana gəlməsi, bunun təriflənməsi sanki futbol yaddan çıxdı və elə özü də öz səhvlərini bu oyunda dərk edərək Emin Mahmudovu kim əvəzlədi? Nazarov. Eyni zamanda Ruslan Qurbanov da çıxdı, digər futbolçular da çıxdı və Ağabalar Ramazanov da meydançaya daxil oldu. Yəni bu baxımdan demirəm meydanda 100% biz nəticə qazana bilərdik. Ən azından yaxşı mübariz oyun göstərə bilərdi və üstə gəlib bir üzr istəyirəm, bir məqamda xüsusi vurğulayım. Rəşad Sadıqovun yoxluğunda rəqib komandaya hazırlıq futbol elmdir. Böyük futbol başla oynanılır, əyaqla oynanılmır.
beyindən gələn ayaqla oynanılır. Bunlar fərqli məsələlərdir. Beyin siqnalı düz ötürməlidir ki, ayaq da. Və rəqib də Şimali İrlandiya idi. Bildirilir ki, 4 topun 3-ü və yaxud da elə hamısı standartdan vuruldu və rəqiblər 2 metr boya sahibi idi. Bunu məyər 90 dəqiqə oyunda gördülər, yoxsa ondan qabaq bilmirdilər bunu. Və bilmirdilərsə onların yadına salaq ki, bu ölkənin futbolçusu Ramaldanov var, Gürcüstan çempionatında çıxış edir. Pavellər bu ölkənin futbolçuları deyil. Kimlər gətirir Pavelləri milliyə, kimlər onların arxasında durur, gedib niyə də yoxların cavabını xalqın qarşısında, bizim qarşımızda versinlər. Ramaldanov start heyətində daimi çıxış edir, hətta müdafiəçi ola-ola standart epizodlarından qollarını vurur və yaxşı olmazmıdır ki, Ramaldanov qırağda qalmasın və eyni zamanda çoxları bəyənmir onu, oyununu bəyənmir. Elvin Yunusovu mən götürmək istəyirəm. Oyun baxımından ola bilər ki, texnikada, taktikada problemləri var Elvin Yunusadənin. Amma sırf bu oyunsun söhbət standart epizodlardan gedirsə, həm Ramaldanov, həm Elvin Yunusov ikinci mərtəbədə deyək, çox əzimkar futbolçulardı və Rəşad Sadıqovun da yoxluğunda onları cəlb edib, kimlər oynayacaqdırsa buraxıb və Maksim öz mövqeyində, sağ tərəfdə oynasaydı, məncə daha effektiv olardı. Yoxsa bizim futbolçular boyu kiçik idi. Qısa boyudur, bəli. Dayaq bölgəsindən biz danışırıq. Eddie Safilovardadır. Bəhbəhlə Afrikada qohumu qalmamışdı, hamısını gətirmişdilər Azərbaycana təqdimata. Əgər belə oyunlarda Eddie Safilov Azərbaycan millisinə kömək etməyəcəksə, kimə lazımdır o? Bir qədər əvvəl vurladığım kimi Pavel gəldi, Qəbələdə ehtiyatda otura bilmədi. Niyə o milliyə çağırılır? Prasinek kimi çağırır? Harada mı gördü onu? Yəni, bunlar hamısı açıq suallardır və bu xalqın vəsaiti ilə maliyyələşən millimiz xalqın vəsaitidir, xalqın puludur. Sağ olsun, şərait yaradanlar bu şəraiti yaradırlar. Bunun qarşılığını vermək lazımdır. Bunun qarşılığını Pavellərə, Edlərə xərclənilməməlidir. Amma bir daha vurguladığım kimi, 7 xal toplanılıb, bu problemləri biz qabardmaqla yanaşı, mən onun tərəfində deyiləm ki, milli asılıb kəsilsin, yaddan çıxarmayaq. Ölkəmizdə cəmsi 8 klub var. Birinci divizyonu heç mən danışmaq istəmirəm səviyyə baxımından və o 8 klubun da artıq demək olar ki 4-5 həvəskar səviyyə enib və obyektiv bir baxsaq, biz futbolu bölgələrə daşımalıyıq, biz hansısa eddilərin və yaxud da digər milliləşmiş futbolçuların arxasından düşməməliyik. Bu yanlış siyasətdir və təsadüfi 7 xalın olmaması üçün kompleks işlərə yanaşmaq lazımdır. Aydın Tahir-əllim, bu sualı Sərxana mən ünvanlayacağım. Çünki heyətlə bağlı yox. Daha doğrusu belə deyək. Yəni ki, millidə bəzi futbolçuların start heyətində yer alması gözlənilmədən. Mən müxtəlif mənbələrə baxmışam, həm də sosial şəbəkələrdə bu mövzu müzakirə olunur. Ola bilərmi ki, menecerlərin tapşırığı yerinə yetirilirdi? Bu fikri yaxına bıraxırsan, Musaq? Mən yalnız Emin Mahmudovun yəni start heyətində yer aldıqdan sonra bu fikir ağlıma gəldi. Mən də daha doğrusu sanki Prasnetskiyə AFFA tərəfindən ünvanlanmış bir xahiş kimi gözümə göründü. Çexiya ilə oyunda Ramil Şeydayev oynadı və mənə elə gəlirdi ki, klubunda oynamaq şansı əldə etmir, sən burax yığmada özünü göstərsin və bəlkə bundan sonra klubda ona şans verilər. Və həmin oyunda Şeydayev özünü yaxşı tərəfdən göstərdi. Trabzonsporda müəyyən oyunlarda 18-likdə yer alırdı. Hətta kubok oyunda da meydana buraxılmışdı. Bəlkə də bu həmin məntiqin nəticəsi idi ki, Emin Mahmudov da meydana buraxılmışdı ki, bəlkə özünü göstərə bilsin, bu Avişdanın məşqçilər korpusu bu məqamı nəzərə alsın. Yəni bu baxımdan yalnız sırf bu futbolçunun oynadılması həm məndə belə bir şübhə yaratdı ki, bu sırf AFFA-nın xahişi ilə edilmişdir. Çünki mən başqa cür izah tapa bilmirəm. Yəni qalib heyəti adətən deyirik ki, dəyişməzlər.
Biz neçə vaxtı bilirik ki, Dimitri Nazarov bu komandanın əsas heyət üzvüdür və meydanda da daim ən yaxşılardan biri olur. Belə olan halda hansı haqla Emin Mahmudov Dimitri Nazarovun yerinə meydana buraxılır və biz özü də yaxşı bilirik ki, Şimali İrlandiya 2-ci mərtəbədə çox güclü komandadır və mümkün qədər heyətdə ucaboy oyunçular qoymaq lazımdır. Aşıla daha yaxşı oynamaq. Bəli, mən hətta bir haşiyəyə çıxım. Məncə bu oyunda hətta Qaraqarayevi də bəlkə də ehtiyatda buraxıb Ruslan Abuşova şans vermək olardı. Bəlkə də. Yəni mənim yadım xatırlayıram 3-4 il bundan əvvəl biz Belfastda da bir-birə oynamışdıq. Düzdür, biz Bert Fox'u çox tənqid edirik, amma həmin oyunda Bert Fox'un ümumiyyətlə taktikası belə idi ki, rəqiblərə uyğun heyət qururdu. Və həmin oyunda da müdafiə xəttimizdə Vladimir Levin, Ruslan Abuşov cütlüyü müdafiə mərkəzində Rasim Ramaldanov dayaq yarımdavəzi kimi oynamışdı və ucaboy oyunçuların fonunda biz oradan bir xalla ayrıla bilmişdik. Yəni, ən azı bu oyunu da nəzərə alıb nisbətən mümkün qədər ucaboy oyunçular mənəcər heyətdə yer almalı idi. Sadəcə belə bir şey deyim, Prasnetskinin belə bir xüsusiyyəti var ki, istənilən rəqibə qarşı öz taktikasını oynatmağa çalışır, istəyir ki, komandada baxımlı futbol oynasın. Amma biz indi fikirləşməliyik. Bizə baxımlı futbol lazımdır bu gün, yoxsa nəticə lazımdır. Mən şəxsən fikirləşirəm ki, belə heç vaxt nəticəsi olmayan ölkələr üçün nəticə daha önəmlidir. Nəinki baxımlı oyun. Baxımlı oyun sonrakı məsələdir. Ümumiyyətlə, burada sifariş məsələsinə sizin də münasibətinizi bilmək maraqlı olur. Sualınıza cavabdan öncə vurğulayım. Ümumiyyətlə, Prasinevçkinin meydana bıraxdığı heyət, Sərxan bəy də bildirdiyi kimi, bu demək olar ki, açıq futbol dikdə olunması demək idi. Amma bunun üçün, bunun üçün əlinin altında o səviyyədə futbolçuların olmalıdır. Ona görə vurladım ki, Prasinevski sanki bir eyparıya qapandı. Hə. Şimali İrlandiya təbiidir 2 il, 3 il, 4 il bundan öncəki milli deyil. Avropa çempionatının final mərhələsində yəni çıxış etmiş millidir və psixoloji baxımdan. Onlar da bilirdilər ki, Azərbaycan onlardan 4 xal aldığına görə bu oyuna da revanş kimi çıxdılar olar. Və onun da qarşılığını verdilər. Əgər Prasinevski bu heyəti bıraxırsa meydancıya, bizim sağ-sol, istər Daşdəmirov, istər Mirzəbəyov, yəni onlar Avropa səviyyəsi üçün o səviyyədə futbolçular deyillər, həm müdafiədə problemləri var və hücuma meyilli, hücum futbolu oynayan komanda üçün vaxtı ilə bilirsiniz, istər Marik Şirov, istər Maksim və yaxud da indi legioner futbolçu Qarabağın heyətində Ansi Agolli daimi olaraq sağ-sol müdafiəçilər hücumda iştirak etməlidirlər. Və cinahlar qoşulmalıdır. Ortada bugünkü Qarabağla mən elə iki futbolçu, ikisi də həm millidə, həm Qarabağda oynayır. Orta xətti bir sizə misal çəkim. Rahid, Qara, Almeyda. Bu futbolçuların, bu üçlü futbolçuların yüksək səviyyədə oyunu, tandemi, üçbucaq yaradılması, meydançada, orta xəttdə rəqibdən top almaları və hücumu başlamaları Quintana və Mərrəmə rahat öndə futbol oynamağa şərait yaradır. Əfran həddindən artıq tənqid olundu. Amma fikir verdiniz, ikinci hissədə Əfran nə qədər topu özlərinə götürüb meydançanın mərkəzinə girirdi. Nəyə görə? Ona görə ki, top almırdılar. O funksiyanı özlərinə götürəcək həmin Emin Mahmudov olmalı idi və eyni zamanda da Rahid Əmirquliyev də həmin bölgədə tək qalırdı deyənə bir qədər vurladığım kimi bunların bir-biri ilə anlaşmaması sağ-sol tərəfində və istər hücumun da effektini sıfıra indirdi və bir daha vurladığım kimi onu da deyim ki, Şimali İrlandiya həddindən artıq bir özəlliyə sahib bir klub, ki, komanda da deyil, milli də deyil. Ki, deyəsən, 3-5 futbolçuları var ki, tək başına nəsə edə bilərlər. Sırf sistem millisidir. Yəni, top sehirbazlarının yığışdığı bir kollektiv yoxsa? Və hətta ikinci hissədə belə Nazarov və digər futbolçular meydançıya girib, baxmayaraq ki, həvəssiz idi artıq milli, demək olar ki, nəticə həll olunmuşdu. Yenə də demək olar, hətta topa sahib olmaqda rəqibi önlədilər. Amma təəssüf ki, nəticə artıq 2-3-4
topa gəlib çatmışdı. Sifarişə gəldikdə isə bir qədər əvvəl fikrimi bildirdim. Bir mənalı mən burada bildirirəm. Əlbəttə ki, Pavellər sifarişlə milliyə gəlir. Pavellər kiçik hərflər. Pavellər kiçik hərflər, bəli. Mən milləşdirilmiş futbolçuların çox az sayda tərəfdarıyam. Onlar da Şeydayev də özümüzünkidir, kökü özümüzdəndir. Emin Mahmudov da özümüzünkidir, qoy olsun. Yəni, bütün dünyada bu var. Almanya kimi bir ölkədə millinin heyətində türk futbolçu da çıxış edir. Artıq bunu sırf o prizmadan yanaşmasının tərəfdarı deyiləm mən. Amma kütləvi şəkildə səviyyəsiz futbolçuları milləşdirsinlər, Azərbaycana gətirsinlər və hətta nəinki milli komanda. Bizim demək olar ki, 17-dən, 15-dən tutmuş üzü yuxarı, ancaq ən azından bir 40-50-60% milləşdirilmiş futbolçulardır. Onda Azərbaycanda uşaq futbolu nəyə lazımdır, nə işlə məşğuldurlar və buna cavabdehlər nə işlə məşğuldurlar. Və yaxud da bizim perspektivli futbolçular niyə oynamırlar? Ruslan Qurbanov Neftçidə uzun müddət bir yerdə çalışmışıq, bizim gözümüzün qarşısında böyüyüb. Dönüb olub Prasinyekinin sevimli bir futbolçu, elə bir əlahiddə bir keyfiyyətləri yoxdur ki, daimi olaraq liderliyi millinin heyətində üzərinə götürən futbolçulardan biri olsun. Amma daimi 90 dəqiqə, 90 dəqiqə olmasa da start heyətində meydançadadır. Bu da doğru deyil. Yəni, bu tipli məsələlərə hiss olunur. Mən demirəm, təbiidir ki, bunu boyunlarına da almazlar. Amma neçə illərdir bu davam olunur. Nə vaxta kimi ki, bu təzik və yaxud da bu sistem işləyəcək, biz millidən o istədiyimiz, nəinki millidən, futbolumuzdan istədiyimiz səviyyədə o nəticələri gözləyə bilməyəcəyi 7 xalın da əsas səbəbkarlarından biri də klublarımızın son illər Avroliqanın qrupunda davamlı oynamasının nəticəsidir. Bunu heç kim öz adına yazmasın. Prasinyekinin psixoloji baxımından bir qədər əvvəl vurguladığım kimi futbolumuza münasibəti, istedadlarımıza münasibəti, psixoloji baxımdan onlarda o inamı yaratdısa, amma faktiki olaraq Neftçidən başlayaraq Neftçi, Qarabağ və Qəbələ 2012-dən bu tərəfə davamlı qruplarda oynamaqla o futbolçular həmin o ritmi qoruyub saxlayırlar, səviyyəli klublarla oynayaraq özlərinə güvənləri artır. Bir qədər əvvəl Qarabağın futbolçularını misal gətirdim və heyətdə də olan futbolçuların demək olar ki, elə yerli legionləri çıxıram, milləşmiş legionləri çıxıram, bir də kəmranı çıxmaq şərti ilə hamısı Avroliqada hal-hazırda çıxış edən futbolçularımızdır. Sərxan, bu ümumiyyətlə milləşdirmə haqqında sənin düşüncələrin şəxsən mənə və izləyicilərimizə çox maraqlıdır ki, bu Dağıstan doğumlu futbolçuların, Rusiya məktəbindən gələn məktəbi keçmiş futbolçuların belə deyək də, ucuz karvansaray qapısı kimi açılmış qapıdan içəri keçməsi, bu sayda üstünlük təşkil eləməsi nə dərəcədə doğrudur? Əlbəttə ki, bu yəni, doğruluqla heç bir yaxından uzaqdan əlaqəsi yoxdur. Mən də tənqid edirəm, tənqidlərə qoşuluram. Yığmada mən, məsələn, dünən acizə himn səslənəndə, o ağızların yumulu vəziyyətdə görəndə artıq adamda o daxildə elə bir hiss coşur ki, niyə mənim yığmamda qeyri-Azərbaycanlı bir futbolçu olmalıdır. Lakin indi elə bir affa, elə bir vəziyyət yaradıb ki, artıq insanların gözündə bu milləşdirmələr adi hal alıb. Eşidəndə ki, hansısa bir kənardan bir futbolçu daha gətirilir və artıq bunu normal qarşılamağa başlamışıq. Çünki o qədər yadilliləşib ki, yığma. Bunu artıq belə-belə normal qarşılayırıq və mən sizə deyim ki, azarkeşlərin də müəyyən qədər millidən uzaq gəzməsinin, daha çox Qarabağın, belə deyək, Qəbələnin ev oynağında ajotaj yaranmasının nəinki millidə, bax, bu legionerlərin böyük rolu var. Və təbii ki, bu kütləvi şəkildə milləşdirmə ölkə futbolunun gələcəyinə vurulmuş ən böyük zərbələrdən biri də bəli, baltadır.
Yaxşı, bəs onda tutaq ki, Reynaldo oynayan, himni oxumayan, soyadı, Azərbaycanlı soyadını xatırladan Daşdəmirovun hər hansı bir fərqi var mı? Mən şəxsən heç bir demək olar ki, fərq görmürəm. Əgər o hər ikisi əcnəbidirsə, hər ikisi o zaman oynaya bilərsə, o zaman Reynaldoya üstünlük verərəm. Çünki o bilərəm ki, daha böyük fayda bilə bilər. Məsələn, yer gəlmiş şey qeyd etdin, Arif Daşdəmirov dünənin ən fiyasko, ən fəlakət səviyyədə oynayan futbolçulardan biri idi. Mən çox arzu edirəm ki, yerli futbolçulardan, cinah müdafiəçilərindən biri yüksək səviyyə çatar və onu əvəzləyər və ümid edirəm ki, yaxın gələcəkdə Prasnetski və kimətləri digər futbolçuları da nəzərdən keçirəm. Ümumiyyətlə, yeri gəlmişkən bir şey də qeyd edim. Bizdə sanki bəzi futbolçular var, onların heç vaxt yığmaya yolu açılmır. Asif Məmmədovdur, Nizami Hacıyevdir. Yəni bu futbol sanki İlqar Qurbanovdur. Bəli, İlqar Qurbanov. Son vaxtlar artıq Ruslan Abışovdur, Zərgiyə qoşulub. Bəli, çağırılsa da ehtiyatda qalır. Prasnetskinin öncə saqqızını heç cür oğurlaya bilməyən Rauf Əliyevdir, bu dəfə zədəli idi. Yəni, o da mətbuatın belə deyək, çox salı tənqidindən sonra bəlkə də yığmaya çağırıldı. Təəssüf ki, bu oyunda zədəli oldu və mən sizə deyim ki, Rauf Əliyev elə bir futbolçudur ki, yığmada daim nə vaxt oynayırsa hansı formada olmasına asılı olmaraq milli futbolçudur. Bəli, bəli, əsl milli futbolçudur. Saqqız meydanına qoyur. Saqqız Prasineçkidəmdir mi? Yoxsa yox, saqqızını heç cür oğurlaya bilməyəm. Mən bunu məcazi mənalı bildim. Yəni onun ixtiyarı Prasineçkidədir mi? Onu soruşuram. Yəni o maraqlı sualdır. Vaxtımıza az qalıb. Bu sualı hər ikiniz ünvanlamaq istəyirəm. Öncə təbii ki, Talim müəllimin fikirlərini alacağam. Qarşıda oyunlarımız var. Sizcə bu səviyyədə futbolu sərgiləyən milli bizi dünya çempionatının final mərhələlərini daşıya bilərmi? Nə gözləyirsiniz yığmada? Real yanaşmalıyıq və biz ümumiyyətlə istər xalq olaraq bir qədər tez özümüzdən çıxanmalı. Pafos sevən xalq. Bəli. Amma hər bir işə yəni planlı şəkildə yanaşmaq lazımdır. Və mənim fikrimcə yəni bir peşkar olaraq Azərbaycan millisi xüsusi proqramla 2020-ci il Avropa çempionatına hazırlaşmalıdır. Mənasız o eyfariyaya varıb, o niyə də yoxlarla Rusiyanı düşünmək lazım deyil. İndi heyətimiz də nəsil dəyişməsi gedir, gənc istedadlı futbolçularımız da var. Onların üzərində ciddi şəkildə çalışıb, legionerlərin yox, qeyd etdiyiniz kimi, o kimlərinsə saqqızı ilə hansısa futbolçuların Azərbaycana yox, Afviya gəlməsi yox. Öz istedadlarımız, Sərxan bəy çox doğru vurguladı və siz də dəstəklədiniz ki, bəli, elə futbolçular var ki, onlar nə etməlidir ki, kiməsə yaltaqlıq eləməlidirlər, kiməsə gedib qarşılarında baş əyməlidirlər, oynayırlar. Bir qədər əvvəl buladığım kimi, Avroliqanın qrupunda da oynayanlar var, ölkə çempionatında müəyyən mənada özünü göstərənlər də var və Ukraynadan da daha o tərəfə Budaq Nəsirovumuz da var. Var. Eminimiz də var. Xorvatiyada düzdür, birinci dəstədə oynayırlar, amma perspektiv üçün onları qazanmaq lazımdır. Ən azından gəlib ehtiyatda oturaraq o ab-havanı hissələmək üçün Pavellərin yerinə onlar olmalıdır ki, davamlı olaraq. Yəni, hal-hazırdakı çıxıl ona köklənməlidir. Müəyyən təbiidir ki, xallar qazanılacaq. San Marino evdə oynanılacaq, Çexiyanı qəbul edəcəyi. Yəni, təbii ki, 7 xalından milli kifayətlənməyəcək. Amma qrupda bir qədər bu məsələyə də fikrimi bildirim. Fərqi var mı ümumiyyətlə 15 xal toplayıb 3-cü yer tutasan və yaxud da 3 xal toplayıb 4-cü yer tutasan? Bir şey dərk etmək lazımdır ki, birinci yer birbaşa vəsiqəni verir və ikinci yerdə playoffu təmin edir. Bu iki yerdən biri tutulmursa, deməli, çıxıl uğursuzdur. O baxımdan da biz vaxtımız da daralır. Millimiz 2020 Avropa çempionatına indidən, bugündən hazırlaşmalıdır. Sərxan, qoşulursan mı Talim müəllimin fikirlərinə? Mən də bəli dəstəkləyirəm, çünki real görmürəm dünya çempionatına vəsiqə qazanmağı. Bunun üçün belə deyək, potensialımız hələ o dərəcədə yetərli deyil. Həm də ki, növbəti belə gələn il keçirəcəyimiz oyunlara baxsaq, mümkün qədər ölkə xaricində top qovan futbolçularımız daha çox klublarında oynamalıdır.
formaya düşməlidirlər. Belə olan halda biz nəyə ümid edə bilərik? Evdə Çexiya, Norveç və San Marino mütləq qalib gəlməli və Norveç səfərindən xalla qayıtmağa çalışmalıyıq. Belə olan halda ikinci yeri tuta bilərik. Və amma hətta ikinci yeri tutsaq belə play-off mərhələsindən Avropa çempionatına, dünya çempionatına üzr istəyirəm, vəsiqə qazanacağımızı düşünmürəm. Biz sadəcə mərhələli inkişaf yoluna bax tapmalıyıq ki, mümkün qədər hər seçmə mərhələdə daha çox xal toplamağa çalışmalıyıq. Və ümid edirəm ki, nəhayət ki, ilk dəfə iki rəqəmli həddə xal toplaya bilərik və bundan sonra açıq 2020 haqqında daha ümidli danışmağa. Söhbəti bu yerdə yekunlaşdırmaq şəxsən mənə də xoş deyil, amma bizə ayrılan vaxt sona çatdı. Çox təəssüf ki, sağ olun dəyərli izləyicilər, sağlıqla qalın, gələn görüşlər edək.